Sosyal demokratiya ideolojisini əsas götürən Milli Cəbhə Partiyası siyasi demokratiya ilə yanaşı iqtisadi demokratiyanın da tərəfdarıdır. Nəzarətsiz bazar iqtisadiyyatını rədd edir. Ona görə ki, Milli Cəbhə Partiyasının əsas ideolojisi olan sosyal demokratiya əsasən insanlarımızın sosyal cəhətdən yaşam tərzinin yüksəldilməsini özünə prioritet seçibdir və şübhəsiz ki, bu ideologiyalar arasında müxtəlif fərqlər vardır. Ancaq müasirlik inkişaf edən dünya getdikcə onu göstərir ki, sosial demokratiya daha çox effekt verir. Hətta qərb ölkələrinin bir çoxu da kapitalizmdən sosial demokratiyaya keçid ediblər və hal-hazırda sosial demokratiya dəyərləri və sosial demokratiyanın tələbləri nə cavab verən qaydalarla idarə olunurlar. Şübhəsiz ki, kapitalizm insanların ya həddən artıq çox varlanmasına və yaxud da həddən artıq çox kasıblamasına səbəb oldu ki, bu da müəyyən ziddiyyətlər və anlaşmazlıqlar yaratdı. Bu, məhz bu təbəqələşməni aradan götürməkdən ötürü siniflər arasındakı fərqləri demokratik quruluş çərçivəsində tənzimləməyi əsas götürən bu ideologiya insanların işçi qüvvəsinin də işlə təmin edən arasında münasibətlərini tənzimləyir və iqtisadi qərarların, sosial idarəçilik qərarlarının birlikdə qəbul edilməsini əsas götürür. Və həmçinin dövlətin öhdəsinə müəyyən mənada sosial idarəçilik, sosial nəzarət öhdəliyi qoyaraq bu təbəqələşmənin aradan qaldırılmasına nəzarətin təmin edilməsinin tərəfdarıdır. Bu minvalla da sosial demokratiya ideologiyası əsasən insanların iflasa uğramasının qarşısını alır və varlanan təbəqənin də kasıb təbəqədən daha da uzaqlaşmasının qarşısını alır və bu siniflər arasındakı iqtisadi, sosial vəhdəti qoruyub saxlayır. Məhz biz bu baxımdan işsiz qüvvələrin, işsiz insanların, təhsilsiz insanların olduğunu nəzərə alaraq müxtəlif, deyək ki, əlillik dərəcəsi olan, müxtəlif imtiyazlardan istifadə edən insanların da belə mariflənərək bu sosial demokratiya ideologiyası çərçivəsində yararlı insan kimi, yararlı vətəndaş kimi məhz həmin sosial demokratiya çərçivəsində inkişafdan geri qalmamasını əsas götürmüşük və ona görə də əhalimizin sosial durumunun tənzimlənməsi üçün şübhəsiz ki, dövlətin nəzarəti altında bu ideologiya çərçivəsində daha da rifahının yüksəlməsinə inanırıq və ona görə də sosial demokratiya ideologiyasını partiya olaraq əsas götürüb tətbiq olunmasının tərəfdarıyıq.